Rasim Musabayevla bağlı ictimai qınağın səbəbləri bəllidir, çünki o həm də necə deyirlər, bir bolşevik qohumu kimi qəbul olunur. Zaman-zaman da çox ehtiyatsız açıqlamaları olur Rasim bəyin. Məsələn, təxminən 2 il əvvəl bir yeraltı keçiddə popkorn satan uşaqla da bağlı bir qalmaqallı açıqlama vermişdi və bu yeni açıqlama da ictimaiyyətin diqqət mərkəzindədir. Amma təkcə Rasim Musabayev yox, Anar İskəndərovun da, yəni bu onunla həmfikir olması və eyni zamanda həqiqətən də ictimaiyyət arasında bəzi belə açıqlama müəlliflərinin olması məni məcbur edir ki, bu məqamdan başlayaq. Sərdar bəy, Başkəndi Ermənistana, Erməniyə vermək olarmı və bunu verməməyin yolu nədir? Əvvəl onu deyim ki, 44 günlük müharibədən nəticəsi olaraq Ermənistan kapitulyasiya olunmaq haqqında o razılaşıbdır. Və beynəlxalq təcrübə var, bir presedent var. Kapitulyasiya olan tərəf heç bir iddia qoya bilməz. Əksinə, əks tərəfin bütün iddialarını sözsüz qəbul etməlidir. Bu baxımdan Azərbaycan hansısa bir ərazilərin geri qaytarılmasını istəyirsə və yaxud da Ermənistandan nəsə tələb etsə, Ermənistan da eyni ilə bərabər aslında bizdən nəsə tələb eləmək ixtiyarıdır. Bu birinci. Yəni 44 günlük müharibənin nəticəsində yaranan hüquqi situasiya Ermənistanı Azərbaycanla bərabər əsasda tərəf kimi çıxış etməyə imkan vermir. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi Ermənistan arasında olan Azərbaycan anklavları ilə bu Başkənd arasında heç bir oxşarlıq yoxdur. Belə ki, o Azərbaycan anklavlarının məxsus olan torpaqlar ermənilərə verildiyinə görə sonradan həmin kəndlər anklav vəziyyətində, yəni sürətlə anklav vəziyyətə salınıbdır. Başkənd isə Sovet hökumətinin qərarı ilə Ermənistana tabe etdirilibdir. Yəni Başkənd Gədəbəyin mərkəzində olan bir kənddir və bu kəndin Ermənistana verilməsi strateji baxımdan tamamilə yanlış bir addım olardı və də heç bir əsası da yoxdur. Sovet hökuməti vaxtında həddən artıq çoxlu Azərbaycan xalqının əleyhinə qərarlar qəbul edilib. Ərazilərlə bağlı, kəndlərlə bağlı və s. və s. Onun da biri bu Başkəndlə bağlıdır. Ona görə Başkənd məsələsi ilə digər bizim Azərbaycan anklavları arasında heç bir əlaqə yoxdur. Baxın, bizim anklavlar sərhəddə yerləşir hamısı. Amma Başkənd Gədəbəyin mərkəzindədir. Yəni bunları necə siz ümumiyyətlə eyni bir problem kimi götürə bilərsiniz? Və yaxud da məsələn, Başkənddə ermənilər yaşadığını bəhanə edib Sovet hökuməti qərar verir ki, bu Ermənistana tabe etdirilsin. Azərbaycanda isə o kəndlərdə tarixən Azərbaycan bir ərazisi olur. Digər tərəfdən, nəzərə alsaq ki, bütünlükdə Ermənistan özü tarixi Azərbaycan torpaqlarıdır. Burada ermənilərin hansısa ora mənim, bura mənim demək heç ixtiyar deyil. Yerevanı bugün ermənilər, Zəngəzuru, Göyçayı ermənilər öz tarixi torpaqlar kimi nə tanıda bilərlər, nə də iddia edə bilərlər. O ki, qaldı Azərbaycan ərazisində bir sayı. Ona görə də istər müharibənin nəticələrində yaranmış yeni hüquqi situasiya görə, istər bu anklav məsələlərinin yaranması və onların strateji əhəmiyyəti baxımından qətiyyən Başkəndi ermənilərə vermək olmaz. Belə bir addım atılacağı təqdirdə bu Azərbaycan tərəfindən çox böyük bir siyasi səhv olar. Çünki dediyim kimi Azərbaycanın mərkəzində ermənilərin mövcudluğunu təmin edən bir ərazinin olması Azərbaycan dövləti üçün də strateji cəhətdən təhlükəli bir məsələdir. Ona görə də bu Musabayevun və yaxud da kiminsə bu cürə iddialar irəli sürməsi əksinə baxsa məsələyə hər tərəfli və obyektiv yanaşmamalarının, biraz da boğazdan yuxarı beynəlmiləlçiliyi nümayiş elətdirməyini, amma arxada isə ola bilsin Rusiyanın hansısa başqa qüvvələrin diktəsi ilə irəli atılan bir təklifdir. Çünki təsəvvür eləyək ki, bir dəqiqə Başkəndi verdik ermənilərə, Ruslar da ermənilərin sərhədlərini qorur, Başkənddə Ermənistan ərazisi olacağı təqdirdə Ruslar gəlib Başkənddə tutaq ki, bir baz da yaradacaqlar. Azərbaycan buna ixtiyar yoxdur desin ki, yaratma, çünki Ermənistan ərazisi. Onda nə olacaq? Faktiki olaraq Azərbaycan ərazisində bir baz da yaradacaq. Amma bu dəfə bu bazanın üzərində Azərbaycan ərazisi bir hüquq olmayacaq. Digər tərəfdən Başkənd əgər Ermənistana verilirsə, onda Gədəbəyin ortasından Başkəndə böyük bir yol keçməlidir və o yolun təhlükəsizliyi məsələn o var. Yəni o qədər ciddi burada problemlər meydana çıxacaq Azərbaycan üçün. Yəni burada qətiyyən bu məsələləri oxşarlığı olmadığına görə Ermənistanın Başkəndlə bağlı iddiaların da əsası yoxdur. O elə tarixən Azərbaycan torpaqlarıdır, Azərbaycan torpaqlarında qalacaqdır. O cümlədən Ermənistan işğal elədiyi anklavlarda sözsüz qaytarma, təkcə anklavlar yox. Bu kəndlərin anklav olmaqdan xilas etmək üçün
o kətlərin ərazilərinin ermənilərə verilən ərazilərdə Azərbaycana qayıtmalıdır ki, bu kətlər artıq anklav olmasın. Yəni mən belə başa düşürəm ki, siz barter variantında qəbul etmirsiniz. Yəni Başkənd bizdə qalır, Qazaxın üç kəndi və Kərki isə ermənilərdə. Yəni bu variantda yaxın buraxmırsınız. Başkənd də bizimdir, Kərki də bizim, Qazaxın üç kəndi. Belə çıxır ki, biz öz torpağımızı öz torpağımızdan barter eləyirik. Bu nə deməkdir? Bəs bu məsələnin, yəni anklavlar məsələsinin sonrakı dövrə saxlanılması ilə bağlı ideya var ki, qətiyyən ola bilməz. Ermənistan Azərbaycanla sülh müqaviləsi imzalanırsa, bütün mübahisəli məsələlər həll olmalıdır ki, bu sülh dayanıqlı olsun. Yox əgər biz sülh müqaviləsini qabağa salıb mübahisəli məsələlər sonra saxlasaq, həmin mübahisəli məsələlər Ermənistan Azərbaycan arasında yeni münaqişələrə yol açacaqdır. Ona görə də sonradan dalaşmayaq deyən əvvəlcədən yaxşı-yaxşı ayırmağı bacarmaq lazımdır. Yəni o mən dediyim soruya saxlamaq təklifinin tərəfdarlarının ideyalarının məzmunu bundan ibarətdir ki, deməli söz sazişi bağlanır, sadəcə sərhədlərin müəyyənləşdirilməsi hissə-hissə aparılır və bu müddətdə ermənilərin maraqlandıracaq təkliflər irəli sürülür. Məsələn, həmin kəndlərə yatırımlar edilir, Ermənistan regionu layihələrə qoşulur və s. Və bu Ermənistan azı kapitulyasiya olunubsa, kapitulyasiya olan tərəfin nəyəkdə var ki, iddia qoysun və yaxud da biz bu kapitulyasiya olan tərəfini tutaq ki, başını tumarlayaq, onları razı salan hansısa bir mövqə numar. Nəyə görə mən başım çıxmıyam? Bu 44 günün müharibəsində İlham Əliyev də bəyanat verdi ki, artıq Qafqazda yeni bir geosiyasi vəziyyət yarandı. Bu vəziyyətin mahiyyəti nədən ibarətdir? Azərbaycan qalib tərəfdir. Azərbaycan öz şərtlərini Ermənistan diktə etməyə haqqı var. 10 min şəhidi nəyə vermişik bəs biz? 44 günü müharibədə o böyle ikili niyə vermişik? Yəni deputatların fikirlərində həm də o var ki, bura elə bir strateji cəhətdən önəmli deyil və bunu vermək olar. Yəni Azərbaycanın o bir çıngılı belə önəmlidir. Ola bilsin kimlər üçün heç vətən də önəmli deyil, amma necə önəmli deyil? Bu nə demək şeydir? Vətən torpaq sənəti niyə önəmli deyil? Onun harda yerləşməsi, əvvəl o çox gözəl bir yerdə yerləşir, mən o kəndi görmüşəm. Deməli, çox gözəl mənzərəli bir yerdədir, çox da strateji əhəmiyyətli bir yerdədir. O nə deməli sözdür, əhəmiyyəti yoxdur. Heç o adam o bilmir, o kənd harada yerləşir, o kənd nə tərdir, necədir, deyil əhəmiyyəti. Və siz bu həmdə müharibədəki o qələbənin ritorikasına, təntənəsinə söykənirsiniz belə deyərkən, yəni bu ki, qaytarılmasın, heç nə olmasın və bizim qalibimiz. Müharibənin dayandırılması ilə bağlı Ermənistanın razılaşmasını əsas gətirirəm ki, o razılaşıbsa ki, müharibə dayandırılsın, qalan problemin dis yolla həll olsun, dis yolla Ankaraları Azərbaycana qaytarmalıdır və Ermənistan bu müharibədə məğlub olduğuna görə Azərbaycan tərəfindən hər hansı bir iddia irəli sürə bilməz. Digər tərəfdən Azərbaycan dövlətinə 30 il ərzində vurduğu maddi ziyanı da kompensasiyasını ötəməz. Yəni hələ reparasiya məsələsi var. Bizə işğal nəticəsində bizə vurulan ziyanlar, Xocalı soyqırımı və s. bu kimi cinayətlərlə bağlı, o cümlədən Bərdə və Gəncənin raket atəşinə tutulmasına bağlı dəyən ziyanlar, o qədər çoxlu bizim iddialarımız var Ermənistana qarşı. Ermənilərin də bizə qarşı iddia irəli sürməsi gülüşdür. Və bizim öz içimizdə ermənilərə dəstək verən qüvvələrin olması və yaxud da ən azı ermənilərə rusların tapşırığı ilə müəyyən fikirləri yürüdən adamların olması bu dövlətçiliyimiz üçün çox böyük bir təhlükədir.